o dar maraq qrupu o qərarın verilməsinə maneçilik yaratdı və gömrüyü ayrıca bir müstəqil struktur kimi qalmasına səbəb oldu və bugün də iş adamlarının da, əhalinin də ən çox narazı olan qurumların başında məhz gömrük komitəsi gəldi. Natiq bəy, sözün qüvvəti olaraq mən əziz izləyicilərimizə salamlayıram bir daha yeni qoşulanları. Mən gömrüklə bağlı sizə sual vermək istəyirəm. Çünki təxminən 5 saat bundan qabaq bu məsələ ilə bağlı sizin də bir paylaşımınıza rast gəldim. Kanal 13 olaraq təxminən bir ay öncə ölkədə hansı dövlət xidmətlərinin fəaliyyətindən razısınız, narazısınız? Deməli 86% dövlət xidmətlərinin fəaliyyətindən narazılıqlarını ifadə etmişdilər. Başda da cəmi 2% toplanmış gömrük komitəsi gəlirdi. Orada vergi xidməti də var idi, orada yol polisi xidməti də var idi. Söhbət bundan gelir ki, indi gömrük komitədir, amma xidmət göstərir. Ölkədə çox qəribə bir tendensiya var. Siz avtomobilin bayaqları baxdın, deməli 1500 dollara aldığınız avtomobil gətirirsiniz ölkəyə, öz Yaponiya istehsalı və gömrük kalkulyatorunda hesablayırsınız ki, bunun deməli 10.000-dən artıq gömrük haqqı var. Tamam. Niyə görə deyirəm? Ötən ay yaşadıqlarımı deyəcəm sizə. Mən bunu iqtisadçılardan soruşuram. 5600 dollar qiyməti olan və invoysu olan Azərbaycan bankından ödənilmiş əlində qiyməti olan deməli avtomobilin ölkəyə gəlməsi üçün gömrük kalkulyatoru 7360 manat gömrük rüsumu hamısı daxil. Deməli mən karantinlə bağlı olaraq, COVID xəstəliyimlə bağlı olaraq bir 2 həftə gecikdim. Və ora çatanda mənə avtomobilin qiymətinin 9500 dollar olduğunu dedilər. Dedim avtomobilin qiyməti ilə bağlı invoice var. Nə isə onlarla çox mübahisələrdən sonra 8000 və mübahisəmiz oldu. Yəni gömrük komitəsi özünün elan etdiyi kalkulyatora belə inanmır. Kalkulyatora belə sayğı göstərmir. Yəni özünün müəyyən etdiyi qaydalara belə hörmət etmir. İndi 10200 nə qədər yazmışsınız orada? Siz həmin o meyvəli gömrük bölməsinə, mobil gömrük bölməsinə getsəniz, orada dəhşət yaşayacaqsınız. Sanki ora dövlət müəssisəsi deyil. Sanki orada bir bazardır. Konkret olaraq biri gəlir səndən bir qiymətli, o birisi gəlir. Yəni orada parkingi də, yəni avto nəqliyyat terminalını da bir özəl şirkətə veriblər. Avtomobil daxil olan kimi 50 manat hesablayır. Sonra hər gecikən günə görə 10 manat. Nazirlər Kabinetinin qərarlarına da sayğı göstərmirlər. Bax, gömrük komitəsinin real durumu budur. Mən bununla bağlı Səfər Mehdiyevə müraciət etmişəm. Mən istəyərdim ki, bir iqtisadçı kimi bu belə deyək, faciəli durum Azərbaycanın gömrük sistemində yaşanan bu kataklizmdir. Yəni sonunda gəlir kiçik sahibkarları, bu sahədə məşğul olanları və bizim kimi 10 ildə, bəlkə də ömründə yeganə bir dəfə onlayn şəkildə avtomobil alanların belə ətəyini tutur və bizlərə böyük zərbəsi dəyir bunun. Yəni mən orada və demişəm də, məndən 5-600 manat civarında artıq pul aldılar və bununla bağlı məhkəməyə qədər davam edəcəm. Mən istəyərdim bununla bağlı real şəraiti sizdən də eşidək. Əslində gömrük orqanlarının ən böyük problemi bu işin fəlsəfəsini bilməməkdir. Korrupsioner olduqları, rüşvət istədiklərini qoyaq bir kənara. Bu işin fəlsəfəsini bilmirlər. Yəni bu iş niyə yaranıb? Gömrük orqanının tarixi nədir? Niyə yaranıb? Fəaliyyəti nəyə istiqamətlənməlidir? Daxili bazarın qorunması nə deməkdir? Bax bu işin fəlsəfəsini bilmirlər. Elə yeri gəlmişkən avtomobillə bağlı çox maraqlı bir şey də mən sizə deyim. 2-3 il bundan öncə yenə bu məsələlər müzakirə olunarkən çox oxunan populyar medianın birinə müsahibə vermişdim və demişdim ki, əgər ölkədə elektrik avtomobillərinə və hibrid avtomobillərinə gömrük rüsumu tamamilə ləğv edilsə, vergilər tamamilə ləğv edilsə, bu yeni avtoparkın yenilənməsinə və ekoloji məsələlərin üstünlük qazanma, yəni ekoloji problemlərin həllinə kömək olar. Və mənim müsahibəmdən cavab olaraq gömrük komitəsinin sədr müavinlərindən birindən də müsahibə almışdılar həmin media qurumu və o buna cavab olaraq demişdi ki, bu təklif absurd təklifdir. Çünki biz belə etsək, bu sui-istifadə hallarına səbəb olacaq. Hamı gedib elektrik avtomobili alıb gətirəcək. Bu adam anlamır ki, elə bu təklifin məğzi budur ki, onların dili ilə desək, bu sui-istifadə hallarına səbəb olsun.
Hamı getsin elektrik avtomobili alsın gelsin. Ölkənin ekologiyası təmizlənsin və ölkədə yeni müasir avtomobil parkı yaransın. Bax, bu xırda misal onu göstərir ki, orqan öz işinin fəlsəfəsini anlamır. Və Azərbaycanda çox absurd bir şeydir ki, gömrüyün fəlsəfəsi, gömrüyün fəaliyyəti ondan ibarətdir ki, daxili bazarı qoruyasan, daxili iş adamlarının yanında olasan. Azərbaycanda bəyən avtomobil istehsalı var. Bir neçə dəfə cəhd elədilər Vintaçanla maşın yığmağa. Şamaxıda, Neftçalada. Bəli, alınmadı da. Durum göz önündə. Bəli, alınma. İndi Neftçalada var. Orada da yerli heç nə yoxdur. Yerli o təkərin içinə vurulan havadır. Vəssalam. Neftçalı havası. Başqa yerli yerli heç bir orada şey yoxdur. Yəni Vintaçanla düzəldirlər o avtomobili. Yəni bax bu yerli bazar yoxdur. Yerli istehsalçı yoxdur. Avtomobilə bu qədər gömrük rüsumu, bu qədər rüsum qoymağın nə anlamı var? Güya bununla nə qazanır? Ya tıxacımı qarşısına alırsan, ya nəyimi qarşısına alırsan, almırsan axı, onsuz da bu problemlər var. Əksinə, Azərbaycanda avtoparkın köhnəlməsinə səbəb olur bu siyasəti gömrük komitəsinin və nəticədə ölümlərə səbəb olur. Çünki avtomobil nə qədər köhnədirsə, nə qədər texniki cəhətdən nasazdırsa, müasir deyilsə, onun təhlükəsizlik yastıqları zəif olur və yaxud ümumiyyətlə olmur və Allah göstərməsin, qəzalar zamanı həmin köhnə avtomobillərdə olan insanlara xəsarət yetişir, onların həyatı sona yerir, onlar böyük travmalar alırlar, hətta əngəlli insanlara çevrilirlər. Bax, nəticə budur. Çünki insan maşını yeniləmək istəyir, sizin kimi, siz də qeyd elədiyiniz kimi, 5000, 6000 aldığın maşının 2 qat qiymətini səndən gömrük rüsum istəyirlərsə, İnsan təbii ki, burada artıq o maşını alıb gətirə bilmir, maşını yeniləyə bilmir. Yeniləyə bilmir, köhnə maşını sürür, qəza olanda da daha böyük fəlakətlərlə qarşılaşır. Ona görə Azərbaycanda, bax, jurnalistlər araşdıra da bilər, siz öz kanalınızda belə bir araşdırma da apara bilərsiniz. Avtomobil qəzaları zamanı ölümlə nəticələnən qəzaları analiz edin. 80-85% Sovet avtomobilləri və yaxud da 2000-ci ildən əvvəl istehsal olunmuş avtomobillərdir. Yəni, o Rus avtomobillərdə Sovet deyərkən o Jiguliləri Ladalı nəzərdə tutulur. Aydındır. Təhlükəli maşınlardır. Bax, niyə görə? Amortizasiya müddətini keçmiş maşınlardır hamısı. Bax, bu siyasətin nəticəsi insanın sağlamlığına, həyatına başa gəlir. Amma Azərbaycan gömrüyü bunu vecinə almır. İkinci məsələ ondan ibarətdir ki, Azərbaycanda gömrük sisteminin doğru təşkil olunmayıb. Gömrüyün yığdığı vəsaitin böyük bir hissəsi əlavə dəyər vergisidir. Adından da görünür ki, bu vergi növüdür. Əlavə dəyər vergisi. Bunu niyə gömrük yığmalıdır? Gömrük bunu əvvəlcədən alır ölkəyə girən kimi. Sonra iş adamları zülümə düşürlər, ƏDV-ni əvəzləşdirmək lazım olur, invoice-ları dəyişdirir, invoice vasitəsilə alver ƏDV-lər başqa hansısa şirkətlər tərəfindən əvəzləşdirilməsi prosesinə start verilir. Bu, böyük bir zaman alır, bu, böyük bir vaxt alır. Qardaş, gömrüyün işi deyil axı bu vergi yığmaq. Əlavə dəyər vergisi niyə gömrük yığmalıdır? Bunu elə verin İqtisadiyyat Nazirliyinə, gömrük vergi departamentinə, onlar məşğul olsun. Ümumiyyətlə, gömrük komitəsi niyə ayrıca bir qurum kimi olmalıdır? Gömrük komitəsi ayrıca bir qurum kimi ona görə olub ki, bunun da tarixini bilmirlər, fəlsəfəsini bilmirlər. Əvvəl bu hərbiləşdirilmiş qurumlar olub orta əsrlərdə, dövlətlər yeni yaranan. Bu hərbiləşdirilmiş qurumlar olub, dövlət sərhəd xidməti rolunu yerinə yetiriblər. Ona görə gömrük işçilərinin bir çoxunun tarixən pagonu olub, da? Yəni o ulduzu olub burada. Azərbaycanda gömrük işçilərindən soruşun ki, sizin niyə hərbi rütbəniz var, bilməyəcəklər bunu. Çünki tarixini bilmirlər. Bu Prusiyadan gəlib, sonra Rusiyada kontinental Avropada yaranıb, sonra Rusiyada formalaşıb, Çar İmperiyasından SSR-yə, SSR-dən də Azərbaycana keçəndən sonra da Azərbaycan yenə Rusiyadan nə var idisə onu kopyaladı, götürdü. Rusiyada Gömrük Komitəsi ayrıca bir qurum idi, Azərbaycanda da ayrıca bir qurum kimi qaldı. Yəni, budur bunun tarixçəsi. Niyə ayrıca qurum olmalıdır? Niyə Pribaltikada ayrıca qurum deyil? Niyə Türkiyədə ayrıca qurum deyil? Qardaş Türkiyədə gömrük komitəsi adlanan yoxdur. Bir nazirliyin tərkibində qurumdur. Niyə Gürcüstanda ayrıca bir qurum deyil? Niyə? Çünki buna ehtiyac yoxdur. Tarix bunu sübut eləyir. Ona görə də Azərbaycanda gömrüklə bağlı ən böyük problemlər bu işin başında duranların gömrüyün tarixini, fəlsəfəsini, vəzifələrini, qabaq qarşısında duran hansı addımların atılmasını bunları bilmirlər və bunun nəticəsində də
ən böyük zərbə iş adamlarına, sadə vətəndaşlara dəyir.